Əvvəla bu hökumətin ekologiyadan danışmağa heç bir haqqı yoxdur. Əgər 2023-cü ildə və bu qədər çoxlu təbii sərvəti və o cümlədən içməli su mənbələri olan bir ölkədə əhalinin milyonlarla hissəsi içməli su ilə təmin olunmursa, xüsusilə Aran bölgəsində və bir sıra başqa bölgələrdə insanlar bugün içməyə yaramayan su ilə qidalanmağa məhkum edilibsə, bu hökumətin ekologiyadan danışmağa haqqı yoxdur. Əgər Xəzər dənizi kirkap suları ilə indiki ekoloji fəlakət həddinə qədər gətirib çıxarılıbsa, bu hökumətin ekologiyadan danışmağa haqqı yoxdur. Əgər bu ölkənin meşələri gözümüzün qarşısında, hətta parkları gözümüzün qarşısında qırılırsa, hər gün demək olar ki, bu hökumətin ekologiyadan danışmağa haqqı yoxdur. Əgər varlı turistlər gəlib burada istədiklərini eləsinlər, bizim otellərimizə pul qazandırsınlar təfəkkürü ilə, ölkədəki o nadir quşlar da qanunsuz ovun qurbanı olurlarsa, bu ölkədə hökumətin ekologiyadan danışmağa haqqı yoxdur. Ölkənin torpaqları melorasiya işləri aparılmadığına görə kütləvi şəkildə duzlaşırsa, yararlıqdan çıxırsa, bu hökumətin ekologiyadan danışmağa heç haqqı yoxdur. Və sair və ilaxır. Ona görə də nə istəyirsiniz axtaraq hökumətin qərarının altında, hansı motivi desəz ağlınıza gələ bilər, amma gerçəkdən də bunu ölkənin ekologiyasının xətrinə bu qərarı veriblər ki, ölkəyə 10 ildən artıq yaşı olan avtomobillər gətirilməsin, mən buna inanmaram. Çünki ekologiya bu hökuməti ən son maraqlandıran bir mövzudur. Ümumiyyətlə, avtomobil bazarında dəhşətli bir qanunsuzluq və anti-insani qaydalar hökm sürür. Nəyə görə Azərbaycanda bu qədər maşınlar köhnədir? Əvvəlcə bir-iki məlumat verim sizə. Ölkədə 1 milyon 264 min minik avtomobili var. 1 milyon 264 min minik avtomobilinin yalnız 51 mini yeni hesab oluna bilər. 5 ilə qədərdir yaşı. 4%-dən biraz artıq. Təsəvvür elədiniz, hər 25 maşından biri küçədə gördüyünüz, nə çox maşın var Bakıda, bölgələrimizdə dediyiniz, həmin o 25 maşından bircəciyi təzə maşın sayılır. 5 yaşa qədərdir. Lap tutaq ki, 10 ili götürsək, 10 ili götürsək, bugün Azərbaycanda olan bütün maşınların cəmi 17%-i 10 yaşa qədərdir. Ölkədəki bütün maşınların, həmin o 1 milyon 264 min maşının 1 milyona qədəri, 83%-i 10 yaşdan köhnə maşınlardır. Təsəvvür elədiyiniz, vətəndaşlar. 83%-i. Bu nəyin göstəricisidir? İlk növbədə yoxsulluğun, kasıblığın göstəricisidir. Bircə faktı sizin diqqətinizi cəlb edeyim. Devalvasiyaya qədər, məsələn, 2014-cü ilin statistikasında Azərbaycanda 10 ildən artıq işlənmiş maşınlar bütün maşınların 62% idi. Devalvasiyadan sonra hər il insanlar daha da yoxsullaşır. Və bu yoxsullaşma ildən ilə artıb, əgər 2014-cü ildə Azərbaycandakı bütün maşınların 62% 10 yaşdan artıq idisə, 10 ildən artıq sürülmüşdüsə, 2022-ci ilin nəticəsinə görə bu rəqəm 60-dan 83-ə qalxıb. Artıq 83% ölkədəki hər 100 maşının 83-ü köhnədir. Sən tutaq ki, gələn ildən ölkəyə 10 ildən artıq istifadə olunmuş maşının gəlməsinə imkan vermə. Bu ildən tutaq ki, imkan vermədi. Bəs bu hər 100 maşından 83-ü ilə bu gündədir də. Ölkədə 1 milyon belə maşın var da, onunla nə edəcəksən? Və əksinə nə olacaq? Sən əgər 10 ildən artıq istehsal olunmuş maşınları ölkəyə buraxmayacaqsansa, bu gün 20, 30, 40 yaş olan maşınlar daha çox sürüləcək. Birdən-birə o insanlar varlanacaq, sən hansı iqtisadi siyasəti aparmısan ki, o insanların birdən-birə pulu yaranacaq ki, onlar artıq yeni maşın alacaqlar. Yox, həmin indi bu günləri 30 ilin maşını sürür, fikri var idi, ümidi vardı ki, bəlkə biraz nədənsə qənaət eləyib, 20 ilin maşına keçsin.
İndi onu da eləyə bilməyəcək. 30 ilin maşını gələn nə olacaq? 31 ilin maşını. O biri olacaq 32 ilin maşını. Beləcə də ölkənin avtomobil parkı daha da pisləşəcək. Həmin o nimdaş, sürülmüş maşınların qiymətləri qalxacaq. İnsanın başqa çarəsi yoxdur. Nəyə görə ölkənin avtomobil parkının, bütünlükdə bu avtomobillərin mütləq əksəriyyəti köhnədir? Xoş cümləndir bu. İnsanlar yoxsuldur ona görə. Baxın, mən sizə dedim ki, yalnız 4%'dan biraz artıq maşın olanların maşını 5 ilin maşınıdır. Deməli, mütləq əksəriyyət, yeri gəlmişəm, bu həm də ölkədə orta təbəqənin də olmadığını göstərir. Bu necə orta təbəqədir ki, ölkədə cəmisi 4% olsun 5% insan nisbətən təzə maşın sürməyi özünə rəva görür. Qalanlarının bu imkanı yoxdur. Hətta belə 10 ili də hesablasaq, hamısı bir yerdə eləyir bu 17%. Təsəvvür edirsiniz, bu özü elə ölkədəki yoxsulluğun bir göstəricisidir. Və yeri gəlmişkən, bütün dünyada artıq, əlbəttə mədəni dünyada, inkişaf eləmiş dünyada avtomobil sadəcə artıq nəqliyyat vasitəsidir, həyatın ayrılmaz bir parçasıdır, gündəlik tələbat malıdır az qala. Artıq o zənginlik əlaməti deyil, o Azərbaycan kimi geridə qalmış və yoxsul ölkələrdir ki, avtomobil bu günləri Azərbaycanda zənginlik göstəricisi kimi qəbul olunur. Amma yox, bütün dünya üçün demək olar ki, bütün həddi bulğa çatmış insanların hamısının maşını var. İmkanların bir neçə, amma imkansın da bir maşını var. Amma burada nə baş verdi? Azərbaycan əhalisinin yalnız 12%-nin maşını var. Görürün, əslində maşın da çox deyil. Küçələr darız qaldı. Bütün maşınlar Bakıya toplanır. Ona görə yollarda tıxac var. Sizə elə gəlir ki, maşın çoxdur. Maşın çox deyil. Bütün normal yaşayan ölkələrlə, millətlərlə müqayisədə bizim maşınımız çox azdır. Hər 100 adamdan 12-sinin maşını var. Bu, əslində, çox acınacaqlı bir statistikadır. Və nəyə görə biz bu qədər köhnə maşınların əlində qalmışıq? Əlbəttə, birinci səbəb ümumi ölkədəki yoxsulluqdur. İkinci səbəb, hökumət rəsmən soyğunçuluqla məşğuldur. Baxın, bir Alman, bir Yapon, bir Koreyalı əziyyət çəkir, fabrik, zavod qurur, minlərlə detal hazırlayır, yüz minlərlə fəhlə işlədir, nadir metallardan, nadir materiallardan istifadə edir, bir maşın düzəldir. Və o maşına qoyur, tutaq şey, məsələn, 20 min, 30 min qiymət. Gəlir o Azərbaycan sərhədinə, Azərbaycan sərhədində Azərbaycanın o rüşvətə alışmış məmurları, bir şlagbaum qoyurlar ora, deyirlər ki, Alman, Yapon bu maşının bu hala gəlib çıxması üçün 20-30 min qiymət qoyub, bütün onun maya dəyəri də onun içindədir, zəhmət haqqı da, material sərfi də hamısı onun içindədir. İndi bir o qədər də biz qoyuruq onun üstünə. Təsəvvür edirsiniz, Azərbaycan hökuməti deyir, nə yoğurdum, nə yaptım, hazırda şirkət attım. Alman, Yapon, Koreyalı, bunlar hamısı sən demə belə deyək ki, sadəlüv adamlarmış ki. Nəyvənə lazımdır ki, sən maşın düzəldəsən? Sadəcə bir şlagbaum qoyursan, gəlir ora, maşın gəldi, 18% dəyər verirsin. 15% idxal verirsin. Sonra da deməli, onun motorunun gücünə görə aksiz. Hamısı bir yerdə gəldi maşının dəyərinin 40%-i, 45%-i, bəzən 50%-i qədər dövlət səndən pul tələb edir. Və təsadüfi deyil ki, həmin o işlənmiş maşınlar Azərbaycanda Gürcüstandan 2 dəfə bahadır. Bu, sosial məsələdir, sən vətənlər. Bu, avtomobillə bağlı hökumətin apardığı bu soyğunçu siyasət ki var, bu, anti-xalq siyasətdir və yüz minlərlə, milyonlarla Azərbaycanlının birbaşa həyat səviyyəsi ilə bağlı olan bir məsələdir. Sənin nə haqqın var? Sən, məyər özün sən avtomobil istehsal edirsən ki, xaricdən gətirilmiş avtomobilin qarşısını bu şəkildə alasan, sən daxili bazarı qorumaq üçün bunu eləyə bilərdin. Əgər özün avtomobil istehsal etmiş olsaydın, sən avtomobil istehsal etmirsən. Sənin nə haqqın var ki, sadəcə bir şlagban qurub, sən bu qədər insanları əlavə vergi ilə, gömrüklə, aksizlə yükləyəsən və onun avtomobilə verdiyi pul qədər də sən alasan. Nəyə görə? Sonra nə edəcəksən o pulu? Sonra o pul dövlət büdcəsində çevriləcək profisdə. Necə ki, bu saat işləm, onda 6 milyard manat profisit qalıb orada. Bax, yaxşı halda nə olacaq? Gedəcək güya tikinti işlərinə, təmir işlərinə, yol çəkilməyinə. İndi bugün də Qarabağda bundan istifadə olunur. Və onun da böyük bir hissəsi atqat yolu ilə gedəcək offshore hesablara. Bax, budur.
Azərbaycanda deməli sadə insanların o maşın almaq üçün çəkdiyi xərclər toplanır güya dövlət büdcəsinə, amma dövlət büdcəsindən də mənimsənilir, yenidən oğurlanır, yenidən daşınır offshore'lara, sonra da günün birində Mərkəzi Bank çıxıb deyir ki, bilmirik bu milyar yarım dolları kim aparıb, faizə necə aparıb? Necə yəni bilmirik? Cəmaat burada heç 2000 dolları apara bilmir. Basıb gözünü çıxarırsınız. 20 bin dollara imkan vermişsiniz. Milyar yarım dolları kim apardı, necə apardı xəbərimiz olmadı. Ancaq məlum adamlar bunu apara bilər ki, siz ona cürət edib yoxlaya bilməyəsiniz və hansısa bir statistiyaya göstərməyəsiniz bunu. Baxın, ona görə də bu avtomobillərlə bağlı məsələ barədə. Yaxşı oldu ki, siz sağ olun, bu sualı verdiniz. Mən bu barədə elə danışmaq istəyirdim. Azərbaycan vətəndaşları heç olmasa bu haqqını istəsinlər. Bax, nəyə görə sadə bir Gürcü vətəndaşının, Gürcüstan vətəndaşının olduğu hüquqlar Azərbaycanlılarda olmamalıdır. Nəyə görə Gürcüstan vətəndaşı Azərbaycandan iki dəfə ucuza avtomobil sahibi olmalıdır? Bu sualı hər kəs verməlidir. Bu ki, siyasi məsələ deyil. Bunu hökumətin qarşısına qoymaq lazımdır. Qaldı ki, güya ekoloji səbəbdən, ekologiyanın qeydinə qalıb, deməli, burada köhnə maşınların Azərbaycana gəlişini qarşısına almaq, bu bütün dünyada başqa cür olur. Siz yenə də arabanı atın qabağına keçirirsiniz. Bilirsiniz dünyada bu məsələ necə həll olur? Məsələn, Fransada, həmin inkişaf eləmiş, özünün də avtomobilləri olan Fransada 45 min avroya qədər qiyməti olan avtomobil alırsansa sən, əgər o elektrik maşındırsa, onun 7 min avrosunu 5-dən birini, 20%-ni dövlət sənə kompensasiya olaraq ödəyir. Maraqlandırmaqdan ötürü ki, sən elektrik maşını al. Əgər Almaniyada sən 40 min avroluq bir elektrik maşını alırsansa, dövlət onun 9 min avrosunu verir. 40 minlik maşın sənə 31 minə başa gəlir. Əgər 40 mindən bahadırsa aldığın maşın 7 min avrosunu ödəyir. Burada da sosial ədalət var. Baxın, deyir ki, sən əgər 40 min avrodan bahalı maşın alırsansa, biraz imkanın var. Sənə biraz az ödəyəcək kompensasiya. Artıq sənə 9 min yox, 7 min kompensasiya. Amma 40 min avroya qədərdirsə sənin alacağın maşının qiyməti, 9 min avrosunu dövlət verir. Görürsünüz, əzizən vətənlər, necə dövlətlər var? Sən 40 minliyində Azərbaycanda maşın alanda dövlət səndən nə qədər alır? Aşağısı 20 min alırmı? Amma orada nə deyir? 9 min sənə verir. Deyir ki, sən elektrik maşını al, mən sənə 9 min avronu mən verirəm. Sən təki keç elektrik maşınla. Keç buradan da bitmir ki, məsələ. Deməli, onların bataryalarla təmin olunması üçün əlverişli şərait yaradırlar. Hətta bəzi şəhərlərdə, məsələn, xidmətlər var ki, elektrik maşını sürənlərin evlərində o maşınların doldurulması ilə bağlı yerli bələdiyyələr şərait yaradırlar. Bələdiyyənin hesabına. Yüzlərlə şəhərdə ümumiyyətlə dayanacaqlar tikirlər, dayanacaqlar formalaşdırırlar, ancaq elektrik maşınları üçün pulsuz. Sən elektrik maşını sür, dayanacağa pul vermə. Dayanacaq bilirsiniz, qərbdə çox bahadır. Yer azdır, dayanacaq bahadır. İndi prinsipi Azərbaycan üçün də artıq başlayıb problem olmağa. Deməli, pulsuz dayanacaq təklif edir. Onun demək, elektriklə doldurulmasına bataryalarının kömək təklif edir. Bəzi yerlərdə qaraj təklif edir. Və üstəlik, hökumət sənə pul verir üstündə. Budur ekologiyanın qeydinə qalmaq, vətəndaşın qeydinə qalmaq. Sən də zəhmət çək, həmin elektrik maşınlar, hibrid maşın alanlara şərait yarad. İndi deyəcəklər ki, biz də 3 il ərzində istehsal olunmuş elektrik maşınlarına onları vergidən azad eləmişik. Bilirsiniz kimdir o? 3 il ərzində, 3 ilin həm də elektrik maşını daha da bahalıdırlar. Ala bilən adamlar, özləri, məmurlar, zənginlər. Ölkədə heç 1% maşın olanın heç 1% də deyil ki, onun imkanı var ki, son 3 ilin elektrik maşınını alsın. Özlərinin adamlarını, məmurlarını, öz əqrabalarını vergidən yayındırırlar. Bunun ekologiya nə dəxli var, millətə nə dəxli var? Millətin imkanı varmı ki, gedib son 3 ilin elektrik maşınını alsın ki, onun da vergi güzəşdə olsun? Əziz həmvətənlər, baxın, bir maşınlarla bağlı hökumətin siyasətindən saatlarla danışmaq olar və hamısı da həqiqət olacaq. Görün, nə qədər xalqı düşünməyən bir hökumətimiz var. Ona görə də siz heç olmasa, əgər bugün hansısa səbəbdən
siyasi mövzulardan ehtiyatlanırsınızsa, siyasete qarışmıram deyib, vicdanınızı bir təhər sakitləşdirirsinizsə, heç olmasa birbaşa özünüzə aid olan məsələlərə toxunun. Heç olmasa birbaşa sizin gündəlik həyatınızı daha da çətinləşdirən hökumət qərarlarına etiraz edin. Heç olmasa hökumətdən onu tələb edin ki, mən demirəm ki, azad seçki bu saat get tələb elə. Heç olmasa onu tələb elə ki, mən bax Gürcüstan vətəndaşı kimi ucuz maşın almaq istəyirəm. Mənə bu hüququ niyə vermirsən? Mənə iş vermirsən? Mənə qazanmaq üçün biznes açmağa şərait yaratmırsan? Mənə güzəşli kredit vermirsən? Mənim xarici beynəlxalq ticarət əlaqələrimi yaratmırsan? Hökumət bunların hamısını eləməlidir. Əlverişli biznes mühiti yaratmırsan? Heç olmasa mən alın tərimlə, topladığım pulla maşın almaq istəyəndə gəlib mənim ailə büdcəmə şərik olma. Bunu deyə bilərsiniz ki, heç olmasa deyin.